yerlərimizdən biridir. Bakının ən qədim, necə deyərlər, gözəl kəndlərindən, qədim kəndlərindən biridir. Mən bilirdim, mən başlamacağım. Çox sevir, amma da bu dərəcədə təsəvvür eləmirdim. Təsəvvür edin ki, bir anın içində cəmaat yığırdı. Heç hələ çox sıx xəbəri yox idi. Bir anın içində nə reklam, nə bir şey. Elə saytımə də elə gecə ilə qoymuşam. Nə qədər insanlar toplaşmışdı. Çox adamlar görsə ayaq istəyib dinləyirdilər. Sağ olasınız ki, məni belə sevib gəlirsiniz. Başlara televiziyası da həmişə var olsun. Başlara televiziyasında salamlayıram. Bütün tamaşaçılarını da salamlayıram. Həmişə xoş günlərdə görüşək.